Noyabrın 29-cu saat 13 radələrində 1998-ci il təvəllüdlü Ləman Ələsgərovanın üzərində təcavüz əlamətləri olan meyiti Sabunçu rayonu Pirşağı qəsəbəsində kirayədə yaşadığı evin həyətində aşkar edilib. Prokurorluqdan Qafqazinfoya verilən məlumata görə zərər çəkmişin əri 1990-cı il təvəllüdlü Şəhriyar Ələsgərovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Ləman Ələsgərovaya bıçaqla çoxsaylı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Şəhriyar Ələsgərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Əlavə məlumat veriləcək. Məşhur nağara ustası Gülağa Hüseynov vəfat edib. Bu barədə mərhum sənətçinin yaxınları məlumat veriblər. Məlumata görə Gülağa Hüseynov bugün səhər saatlarında dünyasını dəyişib. Onun uzun müddətli əziyyət çəkdiyi ürək-damar çatışmazlığından vəfat etdiyi bildirilir. Allah rəhmət eləsin.